Bugünkü mövzumuz boyun migreni və yaxud da ki, Borrelioz xəstəliyidir. Borrelioz xəstəliyi onurğa sütununun boyun nahiyəsində, arteriya ətrafında sinirlərin sıxılması nəticəsində baş ağrılarla xarakterizə olunan bir xəstəlikdir. Hansı ki, bu daha çox dərzilərdə, oturaq həyat tərzi keçirdənlərdə, bank işçilərində müşahidə olunur. Ağrılar küt xarakter daşıyır, ənsə boyun nahiyəsindən başlayır və önə alın nahiyəsinə doğru yayılır. Daha sonra isə pulsasiya edici xarakter daşıya bilir. Boyun nahiyəsində olan hər hansı bir degenerativ xəstəlik, istər osteoxondroz, istər protruziya, istər yırtıqlar, yanaşı olaraq limfadenit, spondiloz bu xəstəliyə yarada bilir. Xəstəlik birinci, ikinci, üçüncü boyun fəqərləri ətrafında olan sinirlərin sıxılması, orada ödüm və veniz durğunluqlar nəticəsində meydana gəlir. Xəstəliyin diaqnostikası ən çox qoyulur MRT və onurğa arteriyasının dopleroqrafiyası ilə. Müalicəsinə gəldikdə isə kəskin dövrdə yataq rejimi 3 gün müddətinə və ağrı kəsicilər istifadə olunur. Sonrakı dövrlərdə isə fizioterapevtik müalicə üsulları və konservativ müalicə tətbiq olunur. Mütləq profilaktik qaydalara əməl etmək lazımdır. Çoxlu idmanla məşğul olmaq, boyun hərəkətləri etmək və proteinli qidalar yemək, su, maye çox içmək lazımdır.